Daxili İşlər Nazirliyinin Lənkəran regional qrupundan, Lənkəran TV-yə verilən məlumata görə, Lənkəran şəhər rayon polis şöbəsində məhşaqların keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində rayon sakini Amil Məliyev, başı şəhər sakini Nərman Əzimov və Elçin Ağayev, sonuncunun idarə etdiyi Toyota Prius markalı avtomobildə saxlanılıblar. Həmin nəqliyyat vasitəsinə keçirilən baxış zamanı, oradan ayrı-ayrı büklümlərdə, qablaşdırılmış ümumilikdə 5 kq-dan artıq heroin, metamfetamin və marixuana aşkar olunaraq götürülüb. İlkin araşdırmalar zamanı Amilmalıyev, Nəriman Əzimov və Elçin Ağayevin həmin narkotik vasitələri şəxsiyyəti istinadla araşdırılan İran vətəndaşı vasitəsilə satışını təşkil etmək üçün əldə etdikləri müəyyən edilib. Fakla bağlı araştırma aparılır. Qeyd edək ki, Rəngəran polisinin son bir ay ərzində keşirdiyi əməliyyatlar zamanı narkotiklər və qanunsuz dövləyəsin təşkil edən 50 nəfər saxlanıldı.